Belə bir məsələdən də bəhs etmək lazımdır mütəmadi olaraq və mütəmadi olaraq mətbuat konfransları təşkil olunur aidiyyatı qurumlar tərəfindən. Əsirlikdə olmuş, girovluqda olmuş soydaşlarımız. O soydaşlarımız ki, Azərbaycan dövlətinin xüsusi iradəsi ilə qayıtdılar, gəldilər vətənlərinə, doğmalarına qoyuşdular. Onların danışdıqları önəmlidir və həm də ona görə önəmlidir ki, müəyyən məqamlarla bunlar da bizim qan yaddaşımızdır. Ermənistan hadisələrinin ilk günlərindən məsələyə humanitar mövqedən deyil, siyasi hərbi aspektdən yanaşmış separatçı rejimin vasitəsilə məhkəmə şousu təşkil edərək Azərbaycan vətəndaşlarını qeyri-qanuni yolla girov götürmüşdü. Bunu bugünkü mətbuat konfransında əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının mətbuat katibi İsmail Axundov deyir. Cənab Prezidentin tapşırığı ilə Dövlət Komissiyası əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulmuş Hanunnamiya prinsipi çərçivəsində bu şəxslərin azad edilməsi barədə 2016-cı ilin aprel ayında Beynəlxalq Qızıl Xaç Komitəsinə müraciət etmiş və təklif irəli sürmüşdür. Bu təklif Beynəlxalq Qızıl Xaç Komitəsi ilə yanaşı Dağlı Qarabağ münaqişəsi bölgəsində itkin düşmüş şəxslərin axtarışı, əsir girovların azad edilməsi üzrə Beynəlxalq İşçi Qrupun Almanya, Rusiya və Gürcüstandan olan həmsədrləri ilə də müzakirə edilmişdir. Dilqə Məskərov girovluqda yaşadığı zülümləri hər gün xatırlayır. Bədənindəki hər bir iz acı bir xatirədir. Orada öncə mənim hər iki barmağımı qırdılar. Sağ, sol, əlimdən bax. Bu barmağım görsün işləmir, başı qırdı. Bu barmağımı qırdılar. Baş nahiyəmdə qırıqlar var, hələ də səhhətimdə problem var. Başımın sümükləri bir neçə yerdən aşağı yatır. Şahbaz Quliyev isə daha əvvəldən girov düşdüyündən digərlərini ələ verməsi üçün daha çox təzyiq və işgəncəyə məruz qaldığını, amma dostlarını satmadığını bildirdi. Axşam qoymadılar yatmağa. O hansı ki, dəmir karavatın altından dinamik kimi qoyub, axşama kimi, səhərə kimi uladırdılar. Nə etsə bilmədim, o səs hələ də mənim qulağımdan getməyir. Nə də ki, qoymurdular ki, barmağını tutasın qulağına, çığırırdılar ki, qaravatda başını çöyürmə, çöyür o tərəfə. Hər kəs onun sağ-salamat qayıtması üçün dua edib, amin deyirdi. Amin isə ölmək istəyirmiş, amma buna fürsəti olmayıb. Əsir düşdüyüm günü mən hətta onları aşağıda görmüşdüm. Yanımda silah var idi, öz sahamda idi. Mən onlar tərəfə tuşladım ki, onlardan heç olmasa birini sən vura bilim. O da nəyə görə dedim ki, vurum ki, ona da məni vursun, orada şəhid olum ya ölüm. Çünki əsir düşməkdən sonra ölmək ondan yaxşıdır. Dilqə Məskərov, Şahbaz Quliyev və Amin Musayev daha sonra əsirlikdə beynəlxalq humanitar hüquq normalarının pozulması faktları ilə bağlı ətraflı məlumat verdilər. Nədənsə bizə gələndə o beynəlxalq hüquqların qutusu işləmir. Kamal Hüseynli, Əsan Ağadadaşov, Space. Bəli. Dilqən bəy, Şahbaz bəy, onların o girovluqda olduqları müddətdə cəmiyyətimizin yaşadığı stres bir tərəfə bu Amin qardaşımızın, xüsusilə onun o görüntüsünün müharibə dövründə, o savaş dövründə yayılması tamam fərqli bir əhval ruhu yaratmışdı. Onun sağ-salamat qayıdıb gəlməsi, yəni xüsusilə hər kəsdə fərqli bir ruh yüksəkliyi yaratdı. Yəni bunun üçün də xüsusilə dövlətə, dövlət başçısına təşəkkür düşür. Yəni bu tamam başqa bir gücün, tamam başqa bir məsələyə yanaşmanın təzahürüdür. O baxımdan deyirəm. Mövzunu davam etdirək. Mövzunu necə davam etdirək? Məhz yəni bizim bu girovluqda əsirlikdə olan qardaşlarımızın danışdıqlarından belə başa düşürük ki, yəni əsirə, girova davranma qaydası o beynəlxalq o razılaşmalara uyğun şəkildə olmayıb. Düşmən tərəfindən. Biz onlardan hər şey gözləyirik. Bir də axı bu prosesləri tənzimləyən beynəlxalq təşkilatlar var ki, güya onlar müəyyən standartlara uyğun davranmalıdırlar. Ki, deyilənlər onu göstərir, onlar müəyyən mənada tərəfli davranıblar, düzgün davranmayıblar. Bəs bu, yəni, nəyin təzahürüdür? Ümumiyyətlə, bunun belə olmasının nə kimi səbəbləri var? Mövzunu davam etdiririk deyəndə məhz bunu nəzərə tuturdum. Materialımızı izləyin.